Ваш спонсор, когда я вырасту? Спонсорлар Апопея, Психология Мерказы, Энлаз Клиникасы, Минберекет, Халал Неймет. Kagda yavuru üstü məhsullarının kalsiyum və dəmirlə zənginləşdirmə çeşidləri vardır ki, bu da sümüklərin inkişafına və qan azlığından əziyyət çəkən uşaqlara çox faydalıdır. Kagda yavuru üstü peçeniyələri yüksək keyfiyyətdə vitaminlərlə zənginləşdirilib və tərkibində palma yağı yoxdur. Valideynlər hər yaş dönəminə uyğun məhsulları seçməklə düzgün vitamin balansını qoruya bilərlər. Uşaqlığımızın ağız dadını bizə yaşadan kagda yavuru üstü peçeniyələri böyükdən kiçiyə hər kəsin yeyə biləcəyi məhsuldur. Tərkibi mineral və vitaminlərlə zəngin olan kusniyaşka südü yemək yeməyə meyilli olmayanlar, mövsimi xəstəliklərdən sonra eləcə idmanla məşğul olan uşaqlar üçün nəzərdə tutulub. Yuxusuzluqdan əziyyət çəkən və immunsistemi zəif uşaqlar üçün olan çayların tərkibi xüsusi vitaminlərlə zənginləşdirilərək uşaqlarımızın sağlamlığının inkişafına ən təbii və yüksək şəkildə dəstək olur. Bugün uşaqlarımızın nitq problemi yarananda biz gözləyirik ki, bu nə vaxtsa gəlib keçəcək və yaxud yaşı biraz artdıqca uşaqlarla təmasda olduqca düzələcək. Təbii ki, bu qonum qonşuların verdiyi məsləhətdir. Biz də həmişə çalışmışız ki, qonum qonşu məsləhətinə baxaq və biz bunu doğru yola aparmayaq. Biz mütəxəssis dəvət etmişik, əsas doğru yolu o bizə göstərəcək. Sevinç Hüseynova, logoped, defektoloq. Sevinç xanım, xoş gəlmişsiniz. Salamlayıram. Sevinç xanım, uşaqlarda hansı yəni dönəmdə biz bilməliyik ki, bunda o problem var? İlk öncə onu bildirim ki, uşaqların nitqinin inkişafı genetik faktor deyil. Yəni, nitq insanın genetik faktoru deyil və bu 5 yaşına qədər formalaşır. Və belə bir fikir var ki, məsələn, mən də 5 yaşında, anası da 5 yaşında danışmamışdı, heç nə olmaz 5 yaşına qədər düzələr. Ya da aparım, bağçaya qoyum, keçib gedər. Ya da aparım, dərman yazdırım, keçib gedər. Bunların heç biri keçərli vasitə deyil. Uşaqların nitqindəki ləngimələri gətirib çıxardan bir neçə səbəb var. Ən çoxlarını demək istəyirəm. Telefon texniki vasitələrdən həddindən artıq istifadə eləmək. Telefon, planşet, kompüter. Böyük bəladır əslində. Bəli, valideynlər uşaqlar arasında olan ünsiyyətsizlik. Uşaqların 3 yaşından tez çox dilliliyin olması, yəni ana dilindən başqa digər bir neçə dili bilməsi. Sonra hamiləlikdə ananın doğuş travmaları alması, uşağın doğuş travması alması və s. Amma ən çox yayılmış olanı telefondan həddindən artıq istifadədir. Bəzən valideyn irad tutanda bildirir ki, mən heç öyrətməmişəm, amma uşağım oradan rəngləri öyrənib, hərfləri öyrənib, rəqəmləri öyrənib. Bu heç də yaxşı bir hal deyil. Əksinə daha pis haldır. Çünki uşaq fikirləşmədən, düşünmədən və sadəcə robot olaraq məlumatı mənimsəyir. Heç bir halda sual vermir, heç bir halda nəyisə öyrənməyə çalışmır. Və nəticə itibarilə əqlin təxəyyül, təfəkkür, anlama, qavrama kimi prosesləri öz fəaliyyətini tədricən dayandırır. Və valideynlər belə bir sual verir ki, bəs necə bilim ki, uşağımın nitqi ləngiyib, necə başa düşüm ki, artıq həyəcan təbilidir. Ən azından, əgər bir uşağın 3 yaşı varsa və heç olmasa 2 sadə sözdən ibarət cümlə qura bilmirsə, biri var havaya, məsələn, su, top deyir, biri var şuurlu şəkildə sizə baxıb mənə su ver deyə bir sadə cümləni deyə bilmirsə, bu həyəcan təbilidir. Çünki ilk növbədə, bayaq sizin dediyiniz kimi, heç nə olmaz keçib gedər, düzələr deyirik. Amma onu da çatdırım ki, nitqin inkişaf ləngiməsi müəyyən müddət sonra çox tez bir zamanda öz bərabərində əqli inkişaf ləngiməsinə gətirib çıxardır. Mən hər zaman qəbullarında valideynlərə deyirəm, baxın, sadə bir dildə izah edim. Biz düşünmək üçün nə etməliyik? Danışmaq üçün nə etməliyik? Düşünməliyik, düzdürmü? Və əgər biz danışmırıqsa, müəyyən müddətdən sonra artıq beynimiz o funksiyaları unutmağa başlayır. Fəaliyyətsiz qaldıqca tədricən artıq öz fəaliyyətini dayandırır. Və nəticə itibarilə baxırıq ki, uşağın 4 yaşı var, 5 yaşı var, valideyn çox geç başa düşür. Əqli inkişafı geridir, öz yaşına uyğun hərəkətlər etmir, danışığı aşağı səviyyədədir. Əgər valideynlərdə belə bir hal varsa, məsələn deyək ki, 2 yaşı var, sadəcə 2-3 söz deyir, başqa heç bir şey yoxdur. Bəzən valideyn deyir ki, nə deyirəm, başa düşür. Bu, əqli göstəricinin demək deyil. Və yaxud da telefonları tanıyır, maşının açarını tanıyır, nə bilim, televizorun pultunu tanıyır. Bunlar əqli inkişafın göstərici deyil heç bir halda. Bunlar sadəcə, belə deyək, robot kimi alqoritmləşmiş bir məlumatdır. Siz gündəlik onu görürsünüz, telefonu da, pultu da və avtomatik əzbərləyirsiniz. Yəni, bizdən asılı olmadan əzbərlədiyimiz məlumatlardır. Çox üzr istəyirəm, hətta o sizin saydıqlarınızı evdə saxladığımız, məsəl üçün, mən adi itim var evdə, mən ona deyirəm, get filan şeyi gətir, get onu elə, arada hər şey başa düşür, o nədir, bu nədir. Yəni, siz çox doğru vurğuladınız. Yəni, bu elementar bir şeydir, o bilmək demək deyil.
Bəli, zaten 3 yaşa qədər olan bu hallara biz deyirik heyvani instinkt. Yəni bunlar Bəli. Sadəcə şuuraltı olaraq əzbərlənmiş bir şeylərdir. Yəni bir uşağın ata-ananın telefonunu ayırması onun əqli göstəricisinin yüksək olması anlamına gəlməz və yaxud 5 yaşına qədər uşaq məktəbi məlumat öyrənməməlidir. Bilirsiniz necə? Həyat bilgisinə aid məsələ məlumatlar öyrədə bilərsiniz. Yolda gedirsiniz, məsələn bu ağacdır, məsələn payızda bunun yarpaqları sarı olur. Elemental bir şey. Nə gözəldir. Amma Bəli. Siz Hə, əgər siz durub ona riyaziyyatı, elə uşaqlar var ki, gəlir qəbulumuza, valideyn bundan fəxr edir. 5 yaşı var, uşaq vurma cədvəlində kimi bilir, hərfləri bilir. Bu çox bərbad bir nəticədir. Çünki müəyyən müddətdən sonra uşağın beyni artıq fəaliyyətini tamamilə dayandırır. Çünki onun gücü çatmadığı məlumatla yüklənir. Belə bir söz deyirik həmişə, 5 yaşında uşağa durub şairimiz Füzulinin qəzəlini öyrətsəz, durub öyrənəcək. Çətin qəzəl, düzdürmü? Başa düşmür, amma öyrənəcək. Amma müəyyən müddətdən sonra beyin artıq çətinlik çəkir. Çünki heç birini qavraya bilmir, gücü çatmadığı məlumatları bilir və artıq məlumatda təbii olaraq ya hiperaktiv olacaq, ya əqlində ləngimə olacaq, ya nitqində, yəni hardansa özünü göstərməyə başlayacaq. Yəni bəzən istəyirlər ki, vunderkind uşaq olsun və hər şeyi bilsin. Bu əksinə daha böyük problemlər gətirib çıxardır. Məsələn, mən uşaqlar tanıyıram ki, həqiqətən bağçaya gedir, gəlir, amma uşaq xarici dili, yəni ingilis dilini o qədər, yəni biri var ki, bilə, biri də var ki, qrammatik bilir hətta. Heç kim də öyrətməyib. Sadəcə sizin dediyiniz kimi bu planşetlərdən, kompüterdən, telefonlardan öyrənib və onunla təmas da quranda inanın ki, o qədər yəni ingilis dilində başa salırsan, öz Azərbaycan dilindən çox ingilisdə, yenə deyirəm, müəllimsiz öyrənib. Yəni bu nəyə gətirib çıxarda bilər? Bu daha risklidir, çünki bəzən uşaq 3 yaşı var deyək ki, rus dilini və ya digər dilləri və ya ən çox da türk dilini Azərbaycan dilindən daha çox bilir. Və valideynlərin 90% bundan biraz fəxr edir ki, hə, görsən mən deməmiş öyrənib, amma çox böyük bir zərərdir. Və o tədricən yaşadığı ölkənin dilini qavramaqda çətinlik çəkir. Çox çətin olur onda, çünki qabaqda məktəb gəlir və məktəb təbii olaraq Azərbaycan dilindədir. Burada yaşayırsa hərfləri öyrənməlidir. Və ilk ana dilində eşitdiyi sözləri deyil, oradan götürdüyü başqa məlumatı beyin qavradığı üçün bu çətinlik yaradır. Və uşaqlarda get-gedə artıq nə bilim, hərfləri qarışdırma, rəqimləri qarışdırma, məktəbə qarşı fobiya və yaxud başqa-başqa problemlər başlayır yaranmağa. Ona görə çalışardım, mən buradan valideynlər səsləyərdim ki, qəbullarda da deyirik ki, 3 yaşına qədər ən azı sadəcə öz ana dilini bilsin, daha sonra digər dilləri öyrədərsiniz. Yəni, dil bilmək xeyirdir, amma məhdudiyyəti var da. Hansı yaş dönəmində artıq o uşaqların, necə deyim, biraz gecikmiş halı sayılır? Baxın, 5 yaşına qədər artıq nitq formalaşmış olur, tamamlanır bu mərhələ. Əgər 5 yaşında bir uşağın lüğətində 30-20 söz ancaq varsa, nə bilim, 2-3 cümləni gücbalayla qura bilirsə, rabitəsiz nitq müşahidə olunursa ki, yəni cümlələr arasında heç bir əlaqə yoxdur, danışarkən intonasiya kimi, sual cümləsi kimi, belə deyim, cümlələri gözləyə bilmirsə, yəni danışanda başa düşmürsən ki, sual verdi, yoxsa əmr etdi. Bilmir, hə, bunlarda qarışdırma varsa, demək ki, artıq orada hər hansısa bir boşluq var. Bəzən də belə olur. Uşaq gəlir, məsələn, baxırıq ki, nitqində ləngimə var, amma bu psixoloji haldır. Çünki əqlində olan gerləmədən dolayı, dediyim kimi, hamiləlikdə olan travmadan da yarana bilir. Və bəzən bildirir ki, hə, bu artıq psixolojidir. Anlama, qavrama, təxəyyül, təfəkkür problemləri düzələndən sonra nitq özü-özünə düzələ bilir. Çünki yəni, belə bir şuurlu surətdə cümlələr qura bilir. Şuurlu surət. Çünki belə bir şey var ki, aparaq bağçaya, uşaqları görüb öyrənəcək. Bəli, bəli, biz öyrənir. Elə məsələn, 2-3 aya hə nəticəni görmək olur. Uşaqla doğrudan da fərqli cümlələr, fərqli davranışlar, məsələn, oturuşunu, duruşunu bilməyən uşaq etsə, məsələn, özünü düzəldir. Amma bunlar sadəcə olaraq müvəqqətidir. Yəni reklam kimi bir şeydir. Yəni müəyyən müddətdən sonra tamamilə unudulur. Ondan qabaqki məlumatlar da unudulur, öyrənilənlər də unudulur. Sadəcə elə bir güzgü kimi özündə əks etdirir hansı yəni, bir uşağın hərəkətini. Yəni, sadəcə robot olaraq öyrənir, şuursuz olaraq onu havaya deyir. Bəs, Sevinç xan, bir şey məqamda istəyirəm vurğulayım. Məsələn, ola bilərmi ki, bunun qulağında eşitmə problemi var, deyəm, o sözləri doğru düzgün qavrayıb götürə bilmir və onu deyə bilmir. Ola bilir elə. Bunun iki səbəbi olur. Biri doğrudan eşitmə probleminin olması ola bilir. Bu da yenə travmadan da, hamiləliyin travmasından ola bilir. Genetik faktor kimi də irəliləyə bilir. Biri də var ki, fonematik qavramanın zəifliyi. Yəni uşaq iş edir. Eşitmə qaydasındadır, amma eşitdiyini anlamır. Yəni beyinə ötürülən o mərkəzdə problem var, belə deyək. Məsələn, uşaqlar var ki, sözləri qarışdırır. Eyni hərfli məsələn, tutaq ki,
yaz, qaz kimi, məsələn, kitabda söz varsa, onları qarışdırır. Bəli. Heç cür yadını saxlaya bilmir. Bu, fonematik qavramadır. Yəni, eşitdiyini anlaya bilmir. Anlama qavrama probleminin aşağı düşməsidir. Bunda da birinci, istər loqopit, istər psixoloq, birinci anlama qavramanı işləməlidir. Yəni, durum ona söz öyrədim, ya da o dediyi səhv sözü təkrar-təkrar elətdirim ki, düz deyə. Bu, heç bir nəticə vermir. Mən bu sualı nəyə görə verdim? Çünki mənim tanıdığım bir ailənin uşağı, yəni sözləri qırıq-qırıq deyirdi. Tutaq ki, sözü olduğu kimi demirdi. Məsəl üçün, marala mara deyirdi. Məsəl, hansı bir hərfləri çıxardırdı və onu da, məsələn, göndərdilər loqopet yanına. Sən demə, bunda problem onun eşitməyində idi ki, sözü tam doğru eşidə bilmədiyindən sözü elə bir qırıq-qırıq hamısını yəni, qavrayıb. Ona görə, məsələn, bu mənim tövsiyəmdir. Yəqin ki, siz də elə bir tövsiyə verərdiniz ki, ilk öncə yəni, burun, boğaz, qulaq həkiminin yanına, lor yanına gedib, ondan sonra artıq tam arxayın olandan sonra loqopet yanına getməlidir. Bəli, mütləqdir. Bəzən, ya da paralel də gedə bilər. Paralel də olur, o baxır problemin ağırlığından. Bəli. Bəzən olur ki, məsələn, eşitmə problemi olan sonra autizm diaqnozu qoyulur ki, autizm o da keçmiş də emblemdir. Bəli, autizmdir, adına reaksiya vermir, autizmdir. Bəli, yoxlatdırırsın, doğrudan da eşitmə problemi var və yaxud uşaqda qulağına nəsə salıb, bəli. Müvəqqəti texniki problem var, məsələn, yuğulandan sonra tamamilə aradan qalxır. Eynən. Yəni, və yaxud genetikadan irəliləyən eşitmə problemi ola bilir. Çünki uşaqlar 3 yaşından erkən maaşlıqdan, məsələn, qulaqçıqdan istifadə edirlər. Bu çox risklidir. Nə bilim, nəinki uşaq ilə böyüyə də risklidir. Sonra, məsələn, cizgi film, valideynə deyəndə ki, diqqət eləmək lazımdır. Deyir ki, cizgi filminə baxırdı. Orada nəyə baxır ki, cizgi filmlərinin özləri bu dəqiqə əksəriyyətə şiddət göstərir. Əksəriyyəti yaşına uyğun olmayan şeylərdir. Mən sizə deyim ki, çox üzr istəyirəm, yəni burada müdaxilə etdim. Mən sizə deyim ki, indiki uşaqlar bizim baxdığımız cizgi filmlərini sevmirlər. Məsələn, o günləri birinin baxdığına mən diqqət edirəm. İnsandır, başı televizordur, nə bilim, insandır, bədəni başqa şeydir. Ah, bu uşaq artıq bu şeylərə baxır. Yəni, bu nə deməkdir? Ya bu xüsusi buraxırlar ki, uşaqları ümumiyyətlə zərərləsinlər deyə. Cizgi filmi uşağın baxdığı bir, niyə o formada olmalıdır? Uşaq heyvanı heyvan olaraq, insanı insan olaraq qəbul etməlidir. Amma valideyn elə, əşi, bunu qoy, verin başın qaçsın, işin rahatlansın, yerimə sakit dursun. Amma o ən böyük təhlükə elə, bax, odur. Ən çox yayılmışı Marşı və Ayı cizgi filmidir. Bu, anormallığı təbliğ eləyir, görürsünüz. Bir insanla heyvanın bir evdə yaşaması, özəlliklə vəhşi heyvanla bir uşağın bir evdə yaşaması, uşağın anormal hərəkətləri davamlı olaraq və bunun normallaşdırılır. İkinci dediyinizə gəlirəm, bəzən valideyn deyir ki, neyiniyim, işim çoxdur, verirəm əlinə, işimi görüm. Baxın, ünsiyyətsizliyin aradan qaldırmaq üçün şərt deyil ki, uşağı qabağına qoyub danışasın. Təbii ki, o üçün fikir verməyəcək. Məsələn, deyək ki, paltarları qatalırsınız, şkaf səliqəyə salarsınız, birini də ona verin, məsələn, bir gözünü də ona verin. Sözsüz ki, onu düzəldə bilməyəcək, amma məsələn, bunu belə qatalıb, bunu belə eləmişsən, buranı niyə səliqəyə salıb? Çünki səliqəyə salmaq önəmlidir. Həm dostluq hissləri valideynlə formalaşır, həm ünsiyyət formalaşır, həm uşağın özgüvəni formalaşır ki, anam məni fikrini bildirir, anam mənə sirrini bölür. Çünki belə hallarda gəlir 14, 15, 16 yaşında valideyn başlayır psixoloq axtarmaq ki, uşağın mənim üzümə baxmır, kobud davranır, aqressivdir, nə bilim, atasını, anasını görməyə gözü yoxdur. Bunlar ünsiyyətsizlikdən yaranır. Uşaq ünsiyyətsiz qaldığı üçün artıq siz onun üçün elə də əhəmiyyət kəsb etmirsiniz. Yəni, sadəcə olaraq yeməyimi verən, paltarımı alan biri. Mənim qayğı göstərən biri. O duyğular onda formalaşmır. Çünki hər zaman ikinci plan atdığınız üçün onun üçün də birinci plan telefon olmağa başlayır. Yəni. Çox bir sadə. Sevinç xanım, bəs o kəkələmə necə? Kəkələmə hal-hazırda yayğın bir problemdir. Travmalardan yaranır. Hamiləlik travması da ola bilir. Sonradan qorxu stres də ola bilir. Genetik də ola bilir. Sonradan yayılan daha çoxdur. Özəlliklə də müharibə dönəmində hərbiçilərimizdə yaranmışdı. Beynin gücü çata bilməyəcəyi anları görəndə artıq psixoloji travma yaranır. Bu uşaqlar üçün də keçərlidir. Qəfil diskinmədən də yarana bilir. Qəfil qorxmaqdan da yarana bilir. Ən çox analarımız deyir ki, o qaranlıq otaqda xoxan gələcək. Həkim sənə iynə vuracaq. Uşaq həkimi görəndə dili tutulur və həmin gündən etibarən kəkələmə yaranır. Belə olur. Qorxulardan olur. Bunda əgər çox ağırdırsa, adətən nevrotik dərmanlarla gedir. Yəni, nevroloq, psixoloq, loqopedin müalicəsi bir gedir. Amma 90% hallarda loqoped və psixoloq bərabər işləməlidir. Yəni, çünki, bəli, loqoped onları danışdırırsan. Loqopedin işi ən sondadır burada. Çünki kekələmədə psixoloji sağlamlığı və gərgin olmaması önəmlidir. Əgər o davamlı olaraq gərgindirsə, loqopedin işləməyinə heç bir əhəmiyyəti yoxdur. Gərək o gərginliyi azaltsın, daha rahat ola bilsin, belə.
Baş sponsor Когда я вырасту. Sponsorlar Апопея, Умпсихология Мәркәзі, Энлаз Клиникасы, Мин Бәрәкәт, Халал Неймәт. Baş sponsor Когда я вырасту. Sponsorlar Апопея, Умпсихология Мәркәзі, Энлаз Клиникасы, Мин Бәрәкәт, Халал Неймәт. Elə psixoloji problemlər var ki, kökü birbaşa tibbə bağlıdır. Yəni, çarə təkcə psixologlarda deyil, eyni zamanda həkimlərdədir. Ölkədə ilk olaraq psixoloji problemlərin həm də tibbi müayinəsi və müalicəsini aparan psixologiya mərkəzində psixologlar, psixiatr, psixoterapeut və həkimlərlə birgə çalışır. Psixoloji və nevroloji mərkəz Nərmanov metrosu yaxınlığında Əli Cabbar Orucəliyev 73, Enlaz tibb mərkəzində yerləşir. Əlaqə nömrəsi 050-602-02-13. Məsələn, bundan öncə polis bir pasientim vardı, kəkələmə idi. Və şəxsə deyirdim ki, əgər siz davamlı olaraq hadisələr görürsünüzsə, gərgin işləsinizsə, bura gəlməlidir, heç bir əhəmiyyəti yoxdur. Nəticə olacaq, amma kəkələmə yədir ki, gedib qaydan problemdir. Normal insanda da olur, olub sonradan qayda da bilir. Sizə ən çox yəni hansı problemlər daha çox üstünlər? Ən çox müraciət olunan bu dəqiqə yayılmış nitqi inkişaf ləngiməsidir. Uşaq 4-5 yaşa gəlir çatır, danışmır və ən pis tərəfi də odur ki, sadəcə bağçaya getməklə məsələnin həllini fikirləşirlər. Məsələn, bundan öncə bağçada biraz çalışdım. Onda baxırdım, əksəriyyəti danışa bilmir. Təsəvvür edin, 3 yaş var, 4 yaş var, 2 dənə sözü güclə çatdırır ki, yəni mən yemək istəyirəm, mən ayaq yolu istəyirəm, bu qədər. Bir də valideynlərin nəzərinə bir şey çatdırmaq istəyirəm ki, ümumiyyətlə uşaqlar dil açan vaxtı onların danışıq problemi yaranırsa, bu onları daha çox aqressivləşir. Çünki fikirlərini deyə bilmir. Bu bizim şəxsi müşahidələrimizdə, yəni hər gün bunu görürük. Ona görə də biraz mütləq diqqətli olmalıyıq. Bir kəkələmə problemi, bir sözün doğru düzgün deyilməmək problemi gətirib çox ciddi fəsadlara çıxara bilir. Yəni, bunu bu gün keçər, sabah keçər deyib üzərindən keçməyin. Onların həyatı sizin əlinizdədir. Seyirciniz xanım, çox sağ olun, çox maraqlı söhbətimiz oldu. Mən elə gəlir ki, bunun davamı olacaq. Çünki uşaqlarla bağlı, uşaqlar bizim çox həssas yerimizdir. Yəni, mən istəyərim ki, onların heç bir problemi olmasın. Mən istəyirim onlar sağlam olsunlar, sağlam, dünyanı sağlam görsünlər. Və bundan da sonra ümid edirəm ki, artıq onların nə qulağı müharibə işləyəcək, artıq onların qulaqları nə ana-ata qırğını işləyəcək. Yəni, mən bunu böyük ümidliyəm. Sağ olun, yəni yaxşı ki varsınız, yaxşı ki kömək edirsiniz ailələrə. Çox təşəkkür edirəm. Mayonezlərdən söhbət açacağıq, çünki mayonezlər də bizim süfrəmizdən əskik olmayan bir qidadır, qida əlavəsidir deyək ya. Buna çox istifadə edirik, həm belə salatları ümumiyyətlə mayonezsiz təsəvvür edə bilmirik, amma əslində isə ən böyük səhvi elə orada veririk. Mayonezin istəyir qədərində olan qatqıları, istəyir qədərindən artıq, qədərindən az, hər halda, bütün hallarda mayonez ən ziyanlı, mən yəni bunu tam etiraf edirəm, ən ziyanlı bir qidadır. Çünki onun tərkibinə diqqətlə baxanda, tərkibinin diqqətlə, ümumiyyətlə biz heç oxumuruq, inanmıram ki, o alanda tərkibin nədən ibarətdir ona nəzər salaq. Amma mən buradan sizi xəbərdar edirəm ki, mayonezin tərkibində ən zərərli qatqıları var ki, bu da bəzən kodlarla göstərilir. Məsələn, formaldehid. Formaldehid əslində morqlarda meyitlərə vurulan bir maddədir ki, o da mayonezin ömrünü uzatmaqdan ötürüdür və bu da çox dəhşətli xəstəliklərə, baş ağrılarına, ümumiyyətlə insanı haldan hala salan bir maddədir. Bundan əlavə, biz mayonez alanda ilk öncə onun qabına yəni, nəzər salmalıyıq ki, onun qabında əgər hər hansı bir boşluq mu deyək, hər hansı bir yarımçılıq mı deyək, elə ondan biləcək ki, bu mayonez yaxşı deyil. İkinci alandan açanda onun içində qabarcıqlar varsa, demək ki, bu mayonezin vaxtı keçib, artıq onu ola bilər yeni yəni istifadə müddətini biraz artırmaq ola bilər üstündə bu. Onu ediblər, amma siz ondan bilə bilərsiniz ki, o köhnədir. Bundan əlavə, mayonezi alanda, operatorda xahiş edə göstərsin, məsələn, bu cür qatqılı olarsa belə, indi görək, hələ biz bilmirik. Bilmirik ki, bu nədir, necədir. Amma bəzən də görürsünüz ki, ümumiyyətlə, jelə formasındadır. Məsələn, mən buna artıq qorxdum bunun formasından. Çünki özünüz də görürsünüz ki, çox belə qatı jelə formasındadır. Bu isə biraz
Xama, xamaya oxşuyur. Bu biraz xamaya mənim oxşuyur. Hələ bu mənim gördüklərimdir. Yəni mən bunu hələlik sınaqdan keçirtməmişəm çünki sadəcə mənim gördüklərimin bu müqayisəsidir. Mən də istəyirəm ki bunu yenə deyirəm sizin üçün rahat olan əlinizin altında olan bir üsuldan istifadə edərək sınaqdan keçirdək. Bunun üçün yodu yenə götürürük. Yod ataq bunun üçün, onu da bu götürüm. Buna da ataq. Və gözləyəcəyik bunun nəticəsini. İndi hələ qatmamış, qaşıq vurmamış operatordan xahiş edək, bunları çox yaxın bir planda göstərsin, fərqə baxaq. Biri qaraldı, birində isə yodun rəngi olduğu kimi qaldı. Yəni, Allah şükür ki, burada hər kəsin gözünün qarşısında aparılan bir sınaqdır. Və baxın, mən bayaqdan şübhələndiyim, bax bu mayonez demək ki, haqlı şübhələnmişəm. Baxın, bu artıq qadınların istifadə etdiyi saç rəngi oldu. Gördünüz? Bənövşəyə, yəni mürəkkəb rəngə çalan bir rəng oldu. Bu birisində isə göstərək, yodun da rəngi qaldı. Yəni mayonezin özünün də rəngi qaldı. Yenə deyirəm, istənilən bir halda maksimum yəni bundan çəkinməyə çalışaq. Özümüz evdə düzəldək. Çünki bunun tərkibinə baxanda istər təbii maddələr olsa da məsələn çiy yumurta və yaxud şəkər və yaxud nə bilim nələrsə axı biz onu niyə yeyək ki? Ona görə evdə özümüz hazırlayaq, ümumiyyətlə belə şeylərdən uzaq olaq, ən çox da uşaqlarımız buna meyillidir. Adi kartof qızarması yeyəndə də görsəm, mütləq ona batırıb yeyirlər. Bütün fast foodlarda bundan istifadə olunur, salatlar. Qabaqdan, məsəl üçün, bayramlar gələcək, bayramların hamısında mütləq bu süfrəmizin yuxarı başında oturacaq bu mayonez. Amma gəlin çalışaq bundan maksimum dərəcədə uzaq duraq. Artıq, yəni, mən bunun tərkibini saya da bilərəm, nələr vurulub, kodlarla saya bilərəm. Ən azından Y382 vururlar. Y382 də ən çox, məsələn, ziyan vericiləri öldürməkdən ötürü istifadə olunan maddədir. Yəni, ona görə diqqətli olun, bir daha bunu göstərin və baxın, görün, siz nədən istifadə edirsiniz. Yenə deyirəm, bu ola bilər təmiz yəni mayonezdir. Mən deyirəm, bu təmizdir. Bunu ümumiyyətlə bu zəhərdir. Amma yenə deyirəm, mayonezin ümumiyyətlə tərkibinə baxanda istər təmiz də olsa, istər nə bilim təbii də olsa, amma tərkibindəki qatqılar, onların bir yerdə yəni qarışığı çox ziyanlıdır. Çalışın uzaq durun. Ən çox uşaqlarda yaranan problem sümük problemləridir ki, biz yenə də buna göz yumulu baxırıq və deyirik ki, böyüdüksən keçib gedəcək, yeridiksən keçib gedəcək və yaxud nə bilim, hər cür don geyindiririk, amma biz bunu doğru ünvana aparmırıq. Biz bura bu məsələ ilə bağlı mütəxəssis dəvət etmişik. Aygün Musayeva, uşaq endokrinoloq. Aygün xanım, xoş gəlmişsiniz. Xoş gördük. Aycun xanım, ümumiyyətlə, hansı dönəmdə bilməliyik ki, bu uşaqlarda bu problem var? Ümumiyyətlə, uşaqlarda ilk illər öncəsində D vitamini profilaktikası başlanmayanda çox görünürdür raxit xəstəliyi. Bu baxımdan bütün dünya üzrə yeni doğulandan, artıq doğulandan, üçüncü günündən evə yazılandan D vitamini profilaktik olaraq 400 vahiddən başlanılır. Bir il müddətində 400 vahiddən, sonrasında isə 600 vahiddən olaraq davam edilir. Digər səbəblərinə gələndə, yəni əgər xüsusən də bu malnutrisiya daha çox olan, yəni qidanın çatışmazlığı olan yerlərdə raxit xəstəliyinin görülməsi xüsusi üstünlük təşkil edir. Və hal-hazırda lakin bizim ölkəmizdə malnutrisiya çox da belə deyim, inkişaf etməkdə olan ölkə olduğu üçün çox da yayğın deyil. Məsələn, ailələrin bir çoxunun qidaya əl çatanlığı var olduğu üçün bu problemləri bu günlərdə daha az yaşayırıq. Amma bu günlərdə yaşadığımız bir sıra problemlər var ki, hansı ki köhündən qalan yaddaşımızdan yeni olan əlamətləri üst-üstə gətirdikdə olan yanlışlar olur. Məsələn, əmgək bağlanması, hansı ki bir çox uşaqlarda əmgək bağlı halı doğula bilərlər, dünyaya gəlirlər.
Və bu da bir hal, bir sıra hallarda çaşqınlıq yaradır ki, bu uşağa biz D vitamini verməyək, yoxsa verəkmi? Araşdırmalar göstərir ki, əmgəyin bağlı olmasının əslində D vitamini verilməməsinə əks göstərişi yoxdur. Əgər baş çevrəsi yaşına, boyuna uyğun ölçüdə inkişaf edirsə, burada artıq biz D vitamini verə bilərik. Nə zaman verməməyi düşünək? Əgər biz qanda hiper D vitaminoz düşünəriksə, bu halda bəli artıq biz dayanaq araşdıraq, ondan sonra artıq biz D vitamini verəkmi, yoxsa dayanaqmı, bunu bir düşünək. Çox gözəl vurğuladınız onu. Məsələn, mənim oğlum dünyaya gələndə onun D vitamini verilmədi ki, əmcəyi bağlıdır. Yəni o məni həmişə narahat edir ki, axı o bir uşaqlara verilirdi, buna verilmədi. Yəni mənim bu uşağın o bir uşaqlardan yəni nə ilə fərqlənəcək? Bunun yəni onlara verilib, buna verilməyib. Onu siz yəni bu çox, yəni çox xəstəxanalarda ona riayət eləmirlər. Yəni siz də onu vurğuladınız, amma əslində çox gözəl yeri vurğuladınız ki, yəni valideynlər də eyni zamanda yəni uşaq həkimləri də buna diqqətli olsunlar. Həmçinin əmgəyin gec bağlanması da buna bir səbəb gətirir ki, əmgək və gec bağlanında adətən düşünürlər ki, D vitamini yetərsiz gəlib dozunu artırırlar. Amma burada da yenə biz ilk öncə qanda baxmalıyıq. D vitamini əgər normal səviyyədədirsə və uşağın yenə baş çevrəsi normal böyüyürsə, yenə də D vitaminini artıq dozlu verməyimizin bizə bir əhəmiyyəti olmayacaq. Çünki əmgək həm bağlıdır da ola bilər, açıq da ola bilər və açıqlığı 18 ayına qədər davam edə bilər. Yəni baş çevrəsi öz ölçüsündə normal gedirsə, nə balaca ölçünə, böyük ölçüdə deyilsə, bu halda bizə D vitamini dozasını dəyişməyimizin heç bir göstərişi yoxdur. Bəs əgər baş formasında, məsələn, uşaqlar var, mən görmüşəm, bu hissələrdən qəribə bir üç bucaq formada çıxıntılar olur, yəni böyüdükcə. O, rax deyilmi əlamətidir, yoxsa nəyə D vitamini çatışmamazlığı, yoxsa çox olmaz? Belə deyim, D vitaminin çatışmazlığında ilk 2-3 il ərzində raxit əlamətləri görünür və bununla yanaşı olaraq osteomalaziya əlamətləri görünür. Raxit dediyimiz böyümə nöqtələrində olan inkişafın, prosesin gecikməsidir. Bunun nəticəsində həmin nöqtələrdə sümüklər öz normal funksiyasında deyil, çölə doğru böyüyürlər və bu da həmin o üçgən görüntü, alında irəliyə çıxıntını, sonra sinədə təsbehvarı görüntünün yaranmasına, biləkdə ayaq nahiyəsində qalınlaşmalara gətirib çıxar ki, bu xarakterik raxit əlamətlərini göstərir. Ayaqda əyrilik, dizdən aşağı. Bəli, həmçinin bəli, dizin həm içəri bükülməsi, həm çölə bükülməsi əlamətləri də olur. Yəni burada əslində baxanda bir çox hallarda kalsium ilk növbədə verirlər. Kalsium bəli, əgər qidaya bağlı çatışmazlıq varsa, D vitamini əksikliyini biz aşkarlayarsaq, bu halda verməliyik. Amma bu əlamətlərin əslində baxarsaq, kökündə fosfor əksikliyi durur. Yəni ayaq əyriliklərini kalsiumun D vitamini normal əksikliyində görə bilir, amma aktiv D vitamini əksikliklərində bu daha çox görülür. Bu əksər hallarda göz ardı edilir. Yəni ilk başda bu verilir, yoxlanılır, olmadıqda, nəticə almanda biraz da dozu artırılır və axırda nəticəsini almayı deyə düşünür. Amma burada yəni D vitamini bir sıra formaları var. Hansı ki, bir var bizim dəridən sorulan D3 formamız, günəşdən sorulur. O sonra bədənə keçir, qaraciyərə gedir və orada 1,25 hidroksilazdan çevrilərək 1,25 aktiv formada çevrilir kalsitriola böyrəkdən və bunun su fonunda artıq biz bağırsaqlardan kalsiumun sorulmasını təmin edirik. Həmin o kalsitriol çatışmadıqda biz nə qədər kənardan digər normal D vitamini versək də problemlər yaranır. Yəni bu baxımdan həmin əlamətləri gördükdə birbaşa biz bu D vitamini artırmalı deyilik. Yəni yanaşdı yerlərini yoxlamalıq və bunun fonunda artıq biz dəyərləndirməliyik. Yəni D vitamini tükəndirən nədir bədəndə? Yəni onu bəli, əksər hallarda dediyim ki, mən bir qida əksikliyi olur ki, əgər verilmirsə, qida çatışmazlığı varsa və yaxud əgər sırf ana südünə qidalanırsa, ananın D vitamini yetərsizdirsə, bu zaman uşaqlarda yetərsiz olacaq. Amma süni qidayla qidalananlarda əksər hallar içərisində D vitamini qatıldığı üçün bəzən yəni yetərli dozada səviyyədədirsə, uşağın qidalanması normaldırsa, bəzi hallarda yəni D vitamini verilməyə bilər. Amma bu yenə dediyim kimi bu süni qidanın firmasından asılı olan bir şeydir. Ana südü qidalananlarda isə anada D vitamini çatışmırsa, mütləq şəkildə uşağa biz qıraqdan profilaktik olaraq bunu verməliyik. Və bir də var ki, genetik olaraq olan ötürülən D vitamini çatışmazlıqları. Burada D vitaminə yaranan müqavimət var, hansı ki bunun bir sıra versiyaları var və bir də var ki, məsələn, alopesiya, saçın tökülməsi, qaşın tökülməsi ilə yanaşı olur. Bu hallarda D vitamini, bəli, dirənç müqaviməti görürük biz. Bu genetik olan bir ötürülmədə mutasiya nəticəsində yaranan. Burada biz D vitamininin çox yüksək dozlarını istifadə etməliyik, nəzarət altında
olmalıdır. Bəzən yatışla xəstəxana şəraitində müalicəsi aparılmalıdır. Nəyə üçün? Çünki D vitamini və yanaşı kalsiyumu yüksək dozdan verəndə böyrəklərdə daş yaranması, sidiklə artıq kalsiyuriyaya yaranmasına gətirib çıxara bilir ki, bu da istəmədiyimiz bir faktorlardır nəticələrdir. Bunların hamısı bir nəzarət altında olmalıdır və yəni dediyim yəni sözümün nəticəsi odur ki, yəni hər hansı bir əlamət görürsə birbaşa yəni götürüb də yoxlatmadan, analizin bir baxmadan D vitaminini birbaşa biz direkt D vitaminini vermək. Baş sponsor Когда я вырасту. Sponsorlar Апопея, Умпсихология Мәркәзі, Энлас Клиникасы, Мин Бәрәкәт, Халал Неймәт. Baş sponsor Когда я вырасту. Sponsorlar Апопея, Умпсихология Мәркәзі, Энлас Клиникасы, Мин Бәрәкәт, Халал Неймәт. Enlas Tibb Mərkəzi tibb elminin standartlarına cavab verən yeni texnologiyaların peşəkar personalın birləşdiyi səhiyyə ocağıdır. Klinikanın məqsədi dünyanın müasir avadanlıqlarını tətbiq edərək peşəkar həkimləri cəlb etməklə əhaliyə yüksək səviyyədə tibbi xidmət göstərməkdir. Burada ginekologiya, plazma farezlər, azonoterapiya, ultrasəs müayinəsi, elektrokardiografiya, ekokardiografiya, elektroensefalograma və bütün növ laborator analizlərinin aparıldığı laboratoriya fəaliyyət göstərir. Pasientlərə qarşı böyük diqqət, xoş münasibət, aşırı qayğı Enlas klinikasının əsas qayəsidir. Sağlamlığınızı Enlaza etibar edin. Azərbaycan Quş Əti Yumurta İstehsalçıları və İxracatçıları Assosiasiyasının İctimai Birliyi ölkəmizdə fəaliyyət göstərən quşçuluq təsərrüfatlarının böyük əksəriyyətini birləşdirən sahə assosiasiyasıdır. Birlik 2022-ci il fevral ayında Azərbaycan Quşçular Cəmiyyəti və Yumurta İstehsalçıları Birliyinin birləşməsi və yenidən təşkil olunması yolu ilə yaranıb. Birliyin əsas məqsədi quşçuluq təsərrüfatlarının dövlət və digər ictimai təşkilatlarla əlaqələrinin genişləndirilməsi, onların qarşılaşdığı çətinliklərin aradan qaldırılmasına dəstək vermək, vətəndaşlarda yerli quş əti və yumurta istehsalçılarına istehsal olunan məhsullara inamı artırmaqdır. Və həmçinin sonrasında biz analizə baxanda da biz də nəticəni düzgün göstərməyəcək. Çünki biz D vitamini verdikdə ən azından bir ay ara verməliyik ki, biz qanda nəticəsini düzgün görə bilək. D vitamininin həqiqət səviyyəsi nə idi? Bizim verdiyimiz dərmanın fonundan biz bunu görürük, yoxsa həqiqətən uşağın özündə depolandı mı D vitamini? Bir də doktor, bu mənim üçün həmişə maraqlı olur. Məsələn, uşaqla düzgün davranmamaq. Məsələn, bir də görsən ki, hələ 4 ayındadır. Uşağı yerə qoyurlar, belə ağrı onun bilir onun körpədə, onun cismikləri hələ çox kövrəkdir. Yəni, və yaxud yürüyüşdə, məsəl üçün, uşağın yeriməyi, getməyi, bu nə dərəcədə düzgündür? Ümumiyyətlə, dünya üzrə pediatr assosiasiyalar tərəfindən bu qarşılanmır, yəni belə deyim də, düzgün deyil. Çünki həm uşağın yeriməsini gecikdirir, həm barmaq üzərində yeriməsini səbəb olur. Bu da sonrası nevroloji problem deyərəkdən valideynlər düşündüyü müalicələrə düşürlər. Amma və həmçinin uşaq özü, məsələn, yürütkəcin üzərində yerib, gedib aləmi dağıdıb üzərinə istəmədiyimiz xəsarətlər ala bilər. Bunun üçün yəni lazımsız bir şeydir. Uşağı zaten öz axarına qoyduqda ilk gün əməkləyəcək, yəni əməkləməyə də bilər düzünə qalanda bir inkişafı mərhələsi deyil, amma əksər hallarda əməklədiyin görə yavaş-yavaş həyata tutunur. Onun da növləri var. Bəzən görsən dizini qoyur, bəzən arxa üstə gedir, bəzən yan-yan gedir. Bəli. O da yəni uşaqların tipinə görə asılıdır. Bəzi əməklənmənin də növləri var ki, orada da əgər ayağının birini daha çox atırsa, burada biraz əzələnin ona uyğun daha sıxlanmasına, sıxlaşmasına gətirir ki, bu da yeriməsinə bir problem yaradır. Belə onu fizioterapiya ilə, fizioterapevtin daha doğrusu verdiyi məsləhətə uyğun olaraq artıq onun pozasını dəyişərək həm əməkləməyini düzgün pozasını salmalıq və bu da sonrasında yeriməsini düzgün gətirəcək. Amma bəzən uşaqlar var ki, məsələn, valideyn deyir ki, oturmasında məsələn, tez yaşda oldu, məsələn, yeriməsi 6 ayla oldu. Bu hallar ingiliscəsində belə tərcümə isə hədiyə alınmış belə deyəndə, hədiyə alınmış uşaqlar ki, inkişafı erkəndən gəlir. Bir tərəfdən bu sevindirici haldır ki, uşaqda hər şey erkəndən başlayır. Amma bir tərəfdən o uşaqlar yəni diqqətdən baxmaq lazımdır ki, sinir inkişafını, sinir sistemini, motorik anatomik qayda olaraq hələ yəni erkən başlaması autistik bir problemlərin irəlidə gətirə biləcəyini göstərir. Bu baxımdan biraz ehtiyatlı uşaqlara yanaşıb daha diqqətlə izləmək lazımdır. Amma sən ailədə ilk uşaq varsa, ilk uşağa baxaraq belə vərdişlər də erkəndən ala bilər. Yəni burada biraz daha rahat ola bilər ki, yəni uşaq artıq görüb ona dəstək olan bir bacı qardaşı var böyük. Ona görə bu uşaqda daha erkən olur bu proseslər. Amma bəzi uşaqlar da var ki, bu prosesə biraz çəkir. Yəni bir yaşından daha gecikmiş
bir vesikala çəkir. 1 yaş yarıma qədər yəni yeriməsini gözləyirəm, yəni normal olur, yəni gecikməsi. 1 yaş yarımdan sonrasına artıq çəkilirsə, burada yəni bir araşdırmaq lazımdır ki, yeriməməsində bir axtayatan bir səbəb ola bilər, çaşmazlıq ola bilər. İstər endokrin tərəfdən, istər sinir sistemi tərəfindən, hər iki tərəfdən yoxlanılmalıdır. Və doktor, bir də görürsünüz ki, məsələn, o qədər kök uşaqdır. Bu kök uşağın ağırlığına təbii ki, o sümük dözmür. Və yəni bunların tez yeriməsi üçün, yəni o kök uşaqlar üçün ümumiyyətlə yəni nə məsləhət bilirsiniz onların sümüklərinə görə? Süd əmələrdə sinə südün yağlı və sərə baxımından görünür, yəni çək artıqlı. Düz onlara biz dieta demirik, yəni. Çünki uşaq hələ inkişaf edən bir mərhələdədir. Yəni olan ağırlıqları onların sümüklərinə təsir edə bilir biraz, amma o böyüdükcə artıq ağırlığı da öz çəkisinə uyğun azaldığı üçün o əyriliklər düzəlir. Yəni böyük uşaqda verdiyi çəkinin ağırlığı təbii ki, uşağı çox böyük, yəni sümüklərini əyəcək. Burada artıq biz dieta verməyə izlən verməliyik. Xüsusən yataq rejimində olan uşaqlardan ki, yeriyə bilmirlər. O uşaqlarda əziyyət olur ki, hərəkət edə bilmir, enerji verə bilmir, nəticədə artıq çəki alır və aldığı çəkinin fonunda da yeni yeriməsini biraz da qüsur yaradır ki, həmin o artıq çəki ayaqları əyir, necə deyək sözün mənasında və bu da nəticəsində yeriməsinə problem yaradır. Burada biraz qüsurlu dövran gedir. Yəni, bu hallarda bəli, dietasını verib başlayırıq, amma yəni deyirəm, bəzi hallar görmüşük, südəmər uşağa dieta verirlər ki, süni qidası məsələn, qidalanan uşaqda miqdarını azalt, məsələn, 3 qaşıq yerinə 2 qaşıq tök və bu düzgün bir yanaşma deyil, çünki onlar sırf konsistensiyasına görə. Təbii ki, onu öyrəşmiş uşaq deyilə qışqırır ki, doymur axı. Bəli, konsistensiyasına görə lazımdır. Biz sadəcə orada qidalanmanın saatını açmağa çalışmalıyıq. Bəli. Çünki hər uşağın ağlamağı qidalanma deyil, bəzən nəvaziş istəyir, bəzən hər hansı bir başqa bir yerə ağırır, ananın qucağını istəyir, bu baxımdan yəni ağlamaq elə. Sadəcə uşaqda instinkt olduğu üçün də qidalanmanı verdikdə dərhal susur və bir müddət sonra yenə ağlanmağa başlayır. Yəni bunlar hər bir uşaqlara xarakterik olan bir dəyişən bir əlamətlərdir. Yəni bunu dedim əminəm ki, bəzi valideynlər narahat olacaqlar ki, bizim uşaqlarda belə bir problem varmı? Yəni qidalanır, tez-tez qidalanır deyə bunu görəsən bu uşaq ac deyil deyəmir. Bunların belə baxmaq lazımdır. Bir qismində var ki, məsələn, əgər uşaq verilən qidanı tam yeyib bitirirsə, deməli bu dozasını yedi. Yəni daha qısa müddətdə acarsa, bu ikinci dəfə ağlaması qısa bir 2-3 saat ərzindən daha qısa müddətdə ağlamağı qidaya bağlı olmaya bilər. Amma yeməyini tam bitirməyib, kiçik bir dozada yeyibsə, bu çox artıq... Çox dəqiq məlumatdır, çünki özü hamıya da lazım bəli, olur. Bəli, əgər kiçik dozada yeyibsə, yəni tam bitirməyibsə, bu uşaqlar tez-tez açacaqlar. Çünki bunlar az-az tez-tez yeməklə böyüyən bir prosesdir. Bəli, bütün hallarda yenə də ağlamağısında, əgər yenə də qida istəyirsə, yəni biz heç bir formada onu susdura bilməyəcəyik, sakinləşməyəcəyik ananın qucağına götürəndə, yenə qidanı istəyəcək. Bu halda yəni, uşağın biz həmin aylarda nəvazişini uşağın dediyinə getməliyik bir yaşına qədər ta ki. Çünki o böyüməsi bizim üçün gərəklidir, onun çəkdən geri qalmaması önəmlidir. Amma artıq əlavə qidaya başlayandan sonra, təqribən 6 ayından sonra və daha doğru bir yaşına qədər artıq bir yaş civarında tam qidaya keçir. Yəni süni qida burada əlavə qida fonuna keçir və bizim əlavə qida dediyimizdə onu tam stol rejiminə keçir ki, bu halda artıq bəli, biz onu daha idarə edə bilərik. Yəni ona lazım olan sağlam qidaları biz ona verəcəyik və onun yararsız qidaları, hansı ki şirinli qidalara öyrəşdirilibsə, ona uzaq tutmaq lazımdır ki, ağlasa belə, məsələn, ona ehtiyacı yoxdur. Yəni, yavaş-yavaş onu daha öyrəşəcək. Və son bir şey demək istəyirəm ki, xüsusən də uşaqlar yeni doğulmuş dövrünü belə görür ki, şirinli suları nənələr daha çox sevirlər ki, biz uşaqlarımıza görmüşük, şirin su verək və yaxud da adi su verək, lap kiçik dozada verək, bir çay qaşığı verək ki, uşaqda qəbizlik yaranmasın və s. Çox yanlış bir anlaşmadır. Çünki belə deyim, yeni doğulmuş bir uşağın günlük ortalama bir maya ehtiyacı 500 milyonlar ya olmaz. Yəni bunu da süni qidasından və ya ana südünün alacaq. Yanaşı olaraq hər hansı bir verdiyimiz maya onun disbalansına gətirib çıxaracaq. 5 millilər dediyimiz yığıldıqda hardasa bir ən azından bir 20-30 milliyə çatır ki, bu da qidasının böyük bir qisminə təşkil edir günlük baxdıqda. Uşağın kaloridən qalmasına geri səbəb olur. Həmçinin natrium kalium elementlərinin burada bir-birinə pozulmasına gətirib çıxar. Ki, məs. Bu baxımdan hansı ki, deyirlər qəbizliyi düzəldi, amma əslində baxanda bu disbalans yaratdığına bəli. Görə uşaqda su itirməsinin nəticəsinin nəcisinin çıxmasına gətirib bəli. Çıxarır. Bu da istəmədiyimiz hallardır. Yəni, ilk başda həkimlə məsləhətləşmələri lazımdır, hər hansı bölümdə daxil edilmək. Bir də həkim, mən bir şey də soruşacağım sizdən. Məsələn, sağlam qidanı götürək. Mən həmişə süni qidanın əleyhinəyəm. İstər yəni, bahalı olsun, istər bəli. Təbii olsun, hər nədirsə. Yəni, mən süni qidanın həmişə əl
əleyhinə olmuşam. Yəni yaranıbsa bu canlı, demək ana südünə. Düzdür, istisnalar var. Bəlkə anada problem var, bəlkə uşağın ağzına ağızlılıq var, doşan dodaqlılıq var. Bəzən görsən götürə bilmir ananın, yəni südünü mənimsəyə bilmir, ona görə məcburdurlar. O istisnalar çıxıram. Amma sağlam doğulmuş bir uşaq və yaxud ana da sağlam, uşaq da sağlam bu süd ana südü ilə qidalansın. Bunu götürək. Bəs bu hansı ayında artıq biz bunu o vitaminlərlə, minerallarla zənginləşdirmək üçün, yəni uşağın balansı pozmamaq şərti ilə hansı artıq bu qidaya keçə bilərik? Yəni təbii qida, yəni süni qidaları qoydum qırağa. Məsələn, yumurtanın sarısıdımı deyək, ümumiyyətlə yəni evdə bişirilən yeməklərdən. Belə deyim, 4 ayından uşaqlar ana südünə qidalanırsa da fizioloji olaraq anemiya yaranma ehtimalı olduğu üçün yarana bildiyi üçün bir uşaqlarda əlavə olaraq qida əlavəsi dozunda anemiya olmasa belə də profilaktik olaraq dəmir verilir. Qidaya gələndə isə 6 ayından, 6 ayın tamamından başlamaq lazımdır. Uşaq nə vaxt ki iqruşkasını, oyuncağını ağzına aparır, ağzının suyu axmağa başlayır, dik oturmağa başlayırsa bu hallarda, amma uşaq hələ uzanıqlı da otura bilmirsə, oyuncağını ağzına aparmırsa, bu halda tələsmək. Valideynlər bir çox halda 4-5 ayından tələsirlər ki, keçək biz əlavə qidaya, bu çox tez uşaq üçün. Həm mədə bağırsağı buna hazır deyil və nəticədə uşağı da bir yük olur əlavə yük. 6 ay tamamından sonra başlamaq olur. 6 ayına qədər isə dadızdırmaq olur. Necə məsələn, qidaya əlimə batırım, ağzına qoyum, dadını öyrənsin deyə. Amma mən sup verim ona, nəsə başqa bir qida verim, bu düzgün deyil. Təbii ki. Yumurtaya gələndə isə son araşdırmalar göstərir ki, əvvəllərin əksinə və bütün belə deyim də həm gastroenteroloji və s. assosiasiyalar bunu dəstəkləyir ki, allergologlarda 6 ayına yumurtanı bütöv formada vermək olar, həm ağrı, həm sarısını. Məsələn, biz o vaxt deyirik 4-də 1-ini, 6 ayında 4-də 1-ini veririk. Bəli, bəli, çünki əvvəllər allergiyadan qorxulur. Bir yer fıstığı və yumurta, bunlar allergik qidalar olduğu üçün bunları çox hallarda verəndə qorxuruq. Amma erkən vaxtlarda nə qədər erkən versək, bu halda allergiyanın yaranma riski daha aşağı olur. Yəni? Bədən adaptasiya olunur. Bəli, bəli. Əgər valideyn qorxursa, məsləhətimiz budur ki, bütöv qidanı demirəm nə sarısını, ağından da 8-də 1-ini ilk başda versin, allergiya hiss eləmirsə 3 gün civarında, artıq yavaş-yavaş artırıb bütöv formada verə bilər. Yəni, 1 yaşına gözləməyə ehtiyac yoxdur. Hətta 9 ayından erkən nə qədər tez başlasa yumurtaya, bu da onun allergiya yaranma riskini daha aşağı salır. Bəs onun yeməyə nə vaxt keçirtmək olur? Məsələn, suplara mı? Onların da xüsusi supları var. Mən xoşum yox olacaq. Yavaş-yavaş belə deyim. Çox üzr istəyirəm. Həmişə deyirdim ki, mən ay Allah versin, bir dənə sarayı süpürüm. Amma bu uşağı kimsə yedizdirsin. Kaprizini yeməyə görsən, kaprizini uşaqlar olanda. Adam bezir, həqiqətən, bilmirsən, neyin yoxsa. Əslində, son dönəmlərdə bələvə deyilən uşağın özünü qidalandırması üsulları daha çox üstün tutulur. Bu valideynlər, analar xüsusən narahat edir ki, bütün ətraf aləm batır uşaq yeyəndə, özü yeyəndə yer-gör yeməyi olur. Yesin, batsın, amma təki nəyəsə yesin. Onda əslində, daha çox uşaq qəbul edir yeməyi. Nəinki biz, əgər qaşıqla uşağın ağzına basırıqsa yemək, uşaq yeməkdə imtina eləyəcək. 6 ayına yenə dedim ki, suplara başlaya bilərik, amma belə deyim, supun birbaşa bir sup şəklində verə bilmərik. Çünki onun içərisində yağı var, soğanı var, əti var, kartofu var, kökü var, düyüsü var. Bunların hamısını tək-tək verib, hansına allergiya verib verməyəcəyini yoxlamağımız lazımdır. Aha, bu vacib məqamdır, bəli. Bəli, ilk başından biz püre şəklində başlamalıq. Birinci kartofunu verək püre şəklində, 3-5 gün yoxlayaq. Allergiya verməsə sonrasında kökünü əlavə edək, allergiya verməsə soğanını əlavə edək, verməsə yağını əlavə edək. Belə-belə artıq bir sub formasına çaylar, gəlir. Çaylar, məsələn, uşaq? Çaylar ümumiyyətlə, belə deyim, heç məsləhət deyil. Aha. Çünki uşaqlarda həm içərisində kafein olduğu üçün yuxusunu qaçırdır. 3 yaşın altında ümumiyyətlə məsləhət deyil. Hətta belə deyim, 6 yaşına qədər heç verməsək daha yaxşı olar. Amma çox stresi 3 yaşından sonra yavaş-yavaş verə bilərik. Amma yenə, əgər yuxusunda bir problem olan uşaq varsa, artıq orada biz çayı kəsməli. Çünki həm kafein, həm digər maddələr uşağın yuxusunu qaçırdır. Və bir çox hallarda balaca uşaqlarda da köp çıxardıcı olaraq məqsədləndə belə bir şeylər düşünülür. Keçmişdə onu verirdilər, amma o da yenə ana içsin onu. Ana südü verirsə, ana içsin. Ananın südü ilə həmin qidalar keçərək. Ana deyək ki, süd vermir, onu nə edir? Ana südü vermirsə, yəni o artıq hazır formada olan, digər uşağı sırf içərisində elementləri formalaşdırmış bir formada olan versiyalar var ki, onu verməmiz daha düzgün. Nəinki birbaşa südün suyunu sıxmaq. O hazırlanmış siroplar uşağın həm lazım olan elementlər və s. hesablanaraq düzəldiyi üçün bu daha zərərsiz. Nəinki birbaşa verəcəyimiz süd suyu. Bir də doktor, sonda bir sual vermək istəyirəm.
məcburi yedizdirmək düzgündürmü? Ümumiyyətlə, bir de görürsün, uşaq yemir, elə məcburi yeləyirik, ona aparır bunu, mütləq nəyisə yesin. Yox, əslində, o elə halda uşaq yeməkdən tamamilə imtina eləyəcək. Biz sadəcə, əgər bir uşaq bir yeməyi bəyənmirsə, dadını onu məcbur eləməyək, qoyaq qabağını, yeməsə 3-5 günlə verməyək hətta. Yəni, balaca uşaqlarda bir yaşına qədər belə eləyək. İlk təqdim ediriksə qidanı, 3-5 gün yadından çıxsın, başqa bir qidanı verək. 3-5 gün sonra yenə qarşısına qoyaq. Olabilir, yenə yeməyər. Bu baxımdan yenə 3-5 gün yenə gözləyək. Bir ara fasilə verib, ta ki o yeməyi özü sevib yeyənə qədər bunu yoxlamalı. Bəs su? Suyu 6 ayının sonundan, belə deyim, daha doğrusu əlavə qida başladı. 6 ayının sonunda başladıq biz qidalarını başladı. 7 ayını artıq biz suyu verə bilərik kiçik miqdarda, artıq 20-30 ml civarına başlayıb. 1 yaşına kimi bir yarım stəkana qədər artıra bilər. Yəni, valideyn yenə su üçün çox darıxırlar verməkdən ötürü. Yəni, birbaşa bir suyu versə, uşaq başqa bir şey yeməyəcək. Nə ana südünü içəcək, nə ana südü isə süni qidası onu da yeməyəcək. Çünki 1 yaşına qədər əsas qidasını... Ana südü ilə qidalanana su vermək olmaz belə. Nə ana südü, nə süni qida ilə. Belə deyim, 2-6 ayında ümumiyyətlə su vermirik. Amma əlavə qidaya başlayanda artıq qatı qida verdiyimizə görə başladığımız üçün su verməyə başlamalıq. Amma nə zaman? Yəni, məsələn, birbaşa biz tək bir kartof veririksə, onu nə qədər yiyəcək? 1-2 qaşıq yiyəcək, çox bir qatı qida deyil. Amma bir sup formasına formalaşıb, bunun içərisində kartofu var, əti var, kökü var, soğanı var, düyüsü var. Bunlar artıq bir normal bir qidadır. Yəni, bunu artıq yeyirsə, düzünə qalan supun içərisində artıq su var, oradan bir suyunu alır. Yəni, bunun əlavə də yəni, püre formasına verirsə, sup formasına vermirsə, yəni, aşağı 20-30 ml qədər də bir su verə bilərik ki, maya geçsin həmin formada. Sevinç xanım, çox sağ olun. Çox həqiqətən maraqlı söhbət. Həm də uşaqlar da yenə deyirəm bizim ən kövrək, ən həssas yerimiz olduğunu görə istəyirik ki, maarifləndirməni daha da genişləndirək və mən buradan tamaşaçılara demək istəyirəm ki, uşaqlarınızın sağlamlığının birinci kökündə onun qidalanmağı və bizim qayğımız durur. Çox sağ olun, Sevinç xanım.